Səfər rayonunda ənənəvi əkin sahələrinin inkişafı üçün geniş imkanlar yaradılıb. Rayonda kifayət qədər gübrə, texnika var, əkinə görə subsidiya da verilir. Qarşıya çıxan digər çətinliklərin aradan qaldırılmasına da yardımlar olunur. Belə olan halda qalır işləmək. Ağsafallılar da zəhmətə qatlaşıb hər il kənd təsərrüfatı məhsullarının istehsalını artırırlar. Həm də ənənəvi əkin sahələrini genişləndirirlər. Məsələn, rayonda sarımsaq əkininə maraq ilbəil artır. Torpağın şəraiti bizə kartof imkan vermədiyinə görə biz çox fikirləşib, çox baxdığında gördük bu torpaq sarımsağı çox əlverişlidir və məhsuldarlığı yaxşı götürürük. Ona görə də sarımsaq əmək fikrinə düşdük. Ağstafa rayon Ağgöl kənd sakini Etibar Əskərov bir neçə ildir sarımsaq əkini ilə məşğuldur. Təkcə ötən mövsüm hər hektar sahədən 9 ton məhsul tədarik edib. Bu ilki hədəfi isə məhsuldarlığı 12 tona yüksəltməkdir. Ümumiyyətlə, cari ildə Ağgöldə 30 hektar sarımsaq əkilməsi planlaşdırılıb. Hal-hazırda bu sarımsağın aqrotexniki qulluqları gedir, dərmanlama və üzüm məhsul dövrünü hazırlaşırıq. Allahın izniylə mayın ayının sonu, iyunun əvvəllərində məhsulumuzu yığmağa başlayacaq. Təsərrüfat sahibi istehsalı artırmaq üçün əkində dəyişiklik edib. Bu dəfə sarımsağı cərgə üsulu ilə əkib. Bu da öz növbəsində həm suvarmanı, həm də aqrotexniki qulluq işlərini asanlaşdırır. Sarımsağın suvarılmasında da yenilik tətbiq edilir. Dövlətin aqrar sektora ayırdığı maliyyə dəstəyindən də yararlanan Ağsafalı fermer 30 hektar sahədə sarımsaq əkini həyata keçirmişdir. Hazırda sahədə müasir yağmurlama suvarma sistemindən istifadə edərək sarımsaq əkin sahələrinin suvarılmasına başlanılmışdır. Yeri gəlmişkən, hazırda bitkiyə xəstəlik və ziyanvericilərə qarşı dərman vurulur. Məhsulumuz bu illər bol olduğuna görə fikirləşir ki, yerli bazarda bunun hamısını satmaq əldə eləyə bilmərik, satışın. Xarici bazarlarda Birləşmiş Ərəb Əmirliklərinə, Qazaxıstana, Rusiya bazarlarına çıxartmağı fikirləşirik. Kənddəki bu təsərrüfatda mövsüm ərzində 120 nəfər işlə təmin edilir. Ümumiyyətlə, rayon üzrə sarımsaq sahələrinin 100 hektara çatdırılması planlaşdırılır. Al-Məhməd Nəbiyev, Rəşidə Zülfüqarova, Günel Habil qızı, Xəbərlər. Buraxılışımızı son iki məlumatla yekunlaşdırırız.